Göründüyü kimi Şəkidə çox mənzilli ev tikilir. Cəmaatın gediş-gəliş səkiləri satılır. Qeyri-qanuni burada bir bina ucalmaqdadır. Kanalımıza Xaçmaz rayon sakini Zaur Səlimov müraciət edərək bildirir ki, Heydər Əliyev küçəsində yaşıllıq zolağı məhv edilərək yerində tikinti işləri aparılır. Sakinlər buna etiraz etdikdə isə onlara burada dövlət əhəmiyyətli bina tikiləcəyini deyiblər. Sonradan isə məlum olub ki, burada dövlət əhəmiyyətli yox, hansısa vəzifəli şəxsə aid çox mərtəbəli yaşayış binası tikilir. Sakinlər aparılan tikinti işlərinin heç bir arxitektura və qanuna uyğun olmadığını bildirərək etiraz edirlər. Və göründüyü kimi Şəkidə çox mənzilli, çox yaşayış, çox mənzilli ev tikilir və bu da kənarda yaşayan, ətrafda yaşayan sakinlərin etirazına səbəb olub. Bu indi sakinlərin özlərindən dinləyək. Özü təqdim elə. Səlim Avca, Həsən. Mən Heydər Əliyev 46-cı anda yaşayıram. Gördüyünüz kimi... Biraz bək danışırım. Gördüyünüz kimi tam qarşısında bina tikilməkdədir. Çox mənzilli bina. Və bu da əvvəllər yaşılıq zolağı olub. Yalan ifadə verməklə ki, burada güya bunlar dövlət əhəmiyyətli ictimai inzibati bina tikəcəklər. Bu səbəbdən buranı sökürlər, ağacları tələf edirlər. Sonra da məlum olub ki, bunlar çox mənzilli bina tikirlər. İndi hal-hazırda şikayətimiz olub ki, birbaşa müdaxilə oldu həyətə, evə, qonşulara. Yəni, etirazımız oldu da. Etirazımız oldu ki, bununla bağlı tədbir görülsün, sökülsün. Yəni, necə yalandan ifadə veriblər, amma yalnız o özünü doğrultmuyor. Hal-hazırda burada çox mənzilli bina tikilməkdir, davam edir. Yəni, şikayətimiz də olur, icra başçısının yandırılmışdır, dayandırılmışdır. İndi bilmiyorum, mənim şikayətim əsasında dayandırılır, bəyat qeyri əsasında dayandırılır, hal-hazırda davam edir. Bu faktiki olaraq səki satılıb da. Səki satılıb. Burada bəli, səki satılıb. Burada nə fövqəladə hallar nəzərə alınır. Cəmaatın gediş-gəliş səkiləri satılıb. Qeyri-qanuni burada bir bina ucalmaqdadır. Yəni xahiş edirik bunun tədbir görülsün. Ciddi tədbir görülsün bu arədə. Nə deyim olur? Sakinlərin də şikayəti var. Həm siz də burada yaşayırsınız? Bəli, mən burada 50 ilə yaxındır yaşayıram. Bu gördüyünüz binanın yerində yaxşı park var idi, balaca qıdmanı bir yer idi. Gəldilər, çöktülər, dalıbdılar, şeylərdilər ki, neydi ki. İndi yaşayış binası tikilir. Həmişə bu aranı işləyirik, indi bunlar yaşayış binası tikirsə deyir, 4 mərtəbə tikəcək. Həmişə yaşlı adamlar keçirir, Allah bilir başımıza nələr tikiləcək. Bax belə dostlar. Görünən budur ki, faktiki olaraq Heydər Əliyev küçəsində düz səki belə satılıb və səki dağıdılıb. Buyurun, baxın, təbii ki, burada dağılmalıdır, çünki bu boyda binanı tikirlərsə iş gedir. Baxın, belə bir faciə. Hətta burada qurum sularının axması üçün nəzərdə tutulan bu xətt də zədələnib. Yəni, mənzərə budur, əziz dostlar. Sakinlər Xaçmazda bu tikintiyə görə etiraz edirlər. Bunun hansı şərtlərlə satıldığı və yaxud alındığı və tikinti üçün arxitektura qaydalarına riayət olunub-olunmadığını bilmirəm, ancaq fakt budur. Baxın ki, yolun içi satılıb. Ümidvarıq ki, yəqin ki, buna müvafiq qurumlar nəsə öz rəylərini, münasibətlərini bildirərlər. Çünki bu boyda səkinin satılıb yerində ev tikilməsi mən bilən qədər arxitektura qaydalarına, şəhər salma qaydalarına ziddir. Çünki ara məsafəsi deyə gördüyünüz kimi 3-4 metrdən ibarətdir. Bura vaxtilə yol idi. Bura Heydər Əliyev küçəsi.
Buranın köhnə icra hakimiyyətinin başçısı Şəmsəddin Xanbabayev yolu bağlayaraq park saldı. Və bu parkın salınandan sonra burada belə bir dolambac oyunlar başladı və bu da nəticə səki də satılıb səkidə tikinti gedir. Halbuki bura ümumi istifadədə olan kiçik yaşıllıq zolağı idi. Heç bir halda satıla bilməzdi.